İsmailin səfəri çərçivəsində sentyabrın 22-sində Prezident İlham Əliyev rayon mərkəzi xəstəxanasında əsaslı yenidən qurmadan sonra yaradılan şəraitlə tanış oldu. Səhiyyə naziri Oqtay Şirəliyev dövlət başçısına burada aparılan əsaslı təmir işlərindən sonra yaradılan şərait barədə məlumat verildi. Xəstəxananın foyesində Ulu Öndər və Prezident İlham Əliyevin səhiyyə sisteminin inkişafına diqqətlərini əks etdirən fotostend yaradılıb. 105 çarpaylıq 2 mərtəbəli xəstəxana binası 2.4 hektar ərazidə yerləşir. Burada 92 iş otağı, 53 palata var. Onların hamısı bütün zəruri avadanlıqla olub. Xəstəxanada təcili yardım, qəbul, laboratoriya, funksional diaqnostika, cərrahiyyə, terapiya, pediatriya, yoluxucu xəstəliklər, travmatologiya, hemodializ şöbələri fəaliyyət göstərir. Tibb ocağının fizioterapiya, rentgen, fluoqrafiya, ultrasəs müayinəsi, elektrokardioqrama və digər kabinetlərdəki avadanlıq da tibbin ən son nailiyyətləri əsasında qurulub. Əsaslı təmir və yenidən qurma işləri ilə tanışlıqdan sonra Prezident İlham Əliyev xəstəxananın kollektivi və rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdü. Həkim Gülarə Babayeva səhiyyə ocağında yaradılan şəraitə və bütövlükdə İsmailin inkişafına göstərdiyi diqqət və qayğıya görə Prezident İlham Əliyev rayon ictimaiyyətinin minnətdarlığını çatdırdı. Dövlətimizin başçısı bu günlərdə 20 illik qeyd edilən əsrin müqaviləsindən başlayan inkişaf tempinin ölkənin bütün regionları kimi İsmailin tərəqqisində də həlledici rolundan danışdı. Bildirdi ki, bu inkişaf bundan sonra da davam etdiriləcək. İsmailidə yeni-yeni layihələr gerçəkləşdiriləcək. Prezident İlham Əliyev səhiyyə xidmətinin yüksək səviyyədə təşkil üçün gözəl imkanlar yaradıldığını vurğuladı və bu imkanlardan səmərəli istifadə edilməsi ilə bağlı tapşırıq və tövsiyələrini verdi.